İnşallah ömür vəfa eləsin. İnşallah ki zəkam imkan versin. Onun arzularını, planlarını o düşündüyü kimi davam eləməyi bacarım. Mən çox istəyərəm televiziya sahəsində mükafat təsis olunsun. Oktayın adıyla bağlı olsun və ildə bir dəfə televiziya sahəsində fərqlənən, seçilən, işinin öhdəsindən daha mükəmməlcəsinə gələn televiziya əməkdaşları Oktayın adına təsis olmuş mükafatlarla mükafatlandırılsın. Bu mənim arzumdur, istəyimdir.